Son illər allergik xəstəliklər durmadan artmaqdadır. Bugün bir çox uşaqlar da bu xəstəlikdən əziyyət çəkirlər. Allergiya daha çox müxtəlif səpkilər, ümumi zəiflik, seliklik qışanın qıcıqlanması ilə özünü biruzə verir. Bu xəstəliyə bütün fəsillərdə yoluxmaq olar. Amma bəzi allergiya xəstəliklər mövsümü xarakter daşıdığı üçün yaz və payız aylarında özünü daha çox göstərir. Otaqlardakı toz, yumuşaq oyuncaqlar, sintetik geyimlər və s. uşaqlarda allergiyaya səbəb ola bilər. Bundan başqa xəstəliyin yaranmasında genetik amil də böyük rol oynayır. Valideynlər arasında allergi xəstəliklərin olması, onların dünyaya gətirdikləri uşaqda da allergi xəstəliklərin meydana çıxmasında əsas amil kimi özünü göstərir. Ətraf mühit, qidalanma və geyim ön planda olmalıdır. Belə ki, ətraf mühit çirkləndikcə allergi xəstəliklərin də sayı artır. Xəstəliyin əsas əlamətləri dərinin qızarıb qaşınması, burun axması, gözlərin yaşarması, təngə nəfəslik, tez-tez asqırmaq, çətin nəfəs almaqdır. Mütəxəssislər hamilə qadınlarda emosionallıq və gərginliyin çox olması səbəbindən gələcəkdə körpələrin 80%-nin bu xəstəliyə yoluxması ehtimalını yüksək hesab edirlər. Bəs uşaqları bu xəstəliyin fəsadlarından qorumaq üçün nə etmək lazımdır? Uşağın paltarları müntəzəm təmizlənməlidir. Otağın havası hər gün nə qədər tez-tez dəyişilsə o qədər yaxşıdır. Uşaqlar mümkün qədər havada çox olmalıdırlar. Belə ki, əgər valideynlər bilsələr ki, allergiya soyuqdan qorxur, onda öz uşaqlarını soyuğa öyrətməlidirlər. Beləliklə, allergiya xəstəliyindən əziyyət çəkən uşaqları ilk növbədə tozdan qorumaq, açıq havada çox olmasını təmin etmək, paltarlarını xüsusi uşaq yuyucu tozları ilə yumaq, onları mümkün qədər çiçəklərdən, otlardan və ev heyvanlarından uzaq tutmaq və ən əsası isə su prosedurlarından müntəzəm istifadə etmək lazımdır.